Bəzi sürücülər var ki, təyin olunan parklanma yerində avtomobilləri düzgün şəkildə park etmirlər. Bax, bunun İnzibati Xətalar Məcəlləsinə görə hər hansısa bir cəriməsi var, ümumiyyətlə belə bir şey nəzərdə tutulub. Bu da dayanma durma tərəflərinin pozulması kimi qiymətləndirilən hallardan biridir. İnzibati Xətalar Məcəlləsinin 346-cı maddəsinə uyğun olaraq 10 manat məbləğində cərimə nəzərdə tutulan haldır. Yəni, avtomobillər dayanmaq durması mümkün olan parklanma ərazilərində belə saxlanılması üçün tələblər müvafiq lövhədə qeyd olunur. Sürücü avtomobili saxlayanda lövhəyə diqqət yetirməlidir. Orada avtomobilin paralel və ya perpendikulyar dayanması ilə bağlı tələblər müəyyən olunduğu rəsm göstərilir. Yəni, hər bir sürücü bilir ki, artıq həmin ərazi parklamanı hansı formada icra etməyi nəzərdə tutur. Bu qaydalar pozulubsa, 10 manat məbləğində cərimə nəzərdə tutulur. Heyran edici sürət və innovativ dizaynın birləşməsi.